Ötən gün akşam saatlerinde Gəncə şəhərinin Cavadxan qəsəbəsində iki müəllim arasında başlayan dava ölümlə nəticələnib. Hadisə nəticəsində odlu silahdan açılan ateş zamanı 42 yaşlı Əli Bayramov hadisə yerindəcə həyatını itirib. Bugün isə həmin davada bıçaqlanan 28 yaşlı Niyazi Bayramov həyatını itirib. Hər iki tərəfin qohumlarının sözlərinə görə, ingilis dili müəllimi olan Əli Bayramovla tarix müəllimi Kamal Bayramov arasında borç pula görə dəfələrlə mübahisə olub. Pulunu geri istəyən Kamal sonuncu dəfə silaha əl ataraq müəllim həmkarını qətlə yetirib. Amma mübahisənin acı nəticələri bununla kifayətlənmir. Tərəflərin qarşılaşması zamanı hadisə yerində olan mərhumun oğlu Ayxan, eləcə də mübahisə etdiyi Niyazi və Kamal Bayramov qardaşları bıçaq xəsarətləri alıb. Dədəsi oğluma zəng eləyib, gəl, hara gəl, pulumu verək. Gəlib bunlar iki dədəsinlə söhbət eləndə, oğlu ölənin oğlu. İki nəfər də yanında. Cümduğundan mən kiçik oğluma bıçağa qoyum eləyiblər. Bıçağa qoyum eləndə, yeki oğlum da başın yanım demiş, tüyəngi çıxardıq da, tüyəngi atanda onun dədəsinə deyib. Qətli törətməkdə şübhəli bilinən Kamal Bayramov öldürülən Əli Bayramovla qohum olub. Əli Bayramovun qaynasının sözlərinə görə qarşı tərəf onun yeznəsinə öldürəcəyi ilə bağlı hədə qorxu gəlib. İki il bundan əvvəl 1000 manat bundan borç pul götürübdü. Bunun da uşağı xəstə oldu, verə bilmədi. Anası, özü dəfələrlə üstünə getdilər, buna hədə qorxu gəldilər, bu işə gedə bilmədi, işdən yayınıqdı. Gizləndi sözün düzü, getmədi. Dedi, işə girim, işləyib sənin pulunu verəcəm. Bu gecə səhərə qədər bu adamı buralarda qovublar. Uşağını da, özünü də. Axırda saat 5-6 idi, uşaq gəlirmiş nənəsi gildə qalmağa. Uşağı qapısının ağzında güllələyiblər. Ötən gün bıçaq xəsarətləri alan Niyazi və Kamal Bayramov qardaşları Gəncə şəhər təcili və təxirə salınmaz tibbi yardım xəstəxanasına yerləşdirilib. Xəsarət alan qardaşlardan biri 28 yaşlı Niyazi Bayramov bugün xəstəxanada dünyasını dəyişib. Faktla bağlı Gəncə şəhər prokurorluğunda cinayət işi başlanılıb. Mədinə Niknəcat, Məhəmməd Hacızadə, ATV Xəbər.